Rəqsanə və Damla Qalmaqalı yenidən gündəmə gəldi. Bu sürətdən sonra həqiqətlər üzə çıxacaq. Rəqsanə və Damla arasında yaşanan qalmaqala söz yazarı Cəzayir son qoyacaq. Bu heç doğru bir şey deyil. Yəni bu işi peşəkar adamlar görməlidir. O iki ifaçıdan hansına haqq qazandıracaq? Haqq sahibidir. Hazırlaşır mahnısının pulunu kim verdi? Damla mı, yoxsa Rəqsanə mi? O ödüyüb pulunu. Biz ona satmışıq, söz demişik. Bundan sonra başqa bir söhbət ola bilməz. Birazdan Space Star'da həqiqətlər gün üzünə çıxacaq. Şov biznesin iki sevilən, iki seçilən ulduzu Rəqsanə və Damla. Bir mahnı iki ifaçını üz-üzə qoydu. Söhbət hazırlaşır bəstəsindən gedir. Bizi tərk etməyə hazırlaşır. Sən demə bir neçə gündür ki, getməyə hazırlaşır. Rəqsanənin Damla haqqında Ayrıba Teni kanalında həmin zaur verilişində bu iradları gündəmi alt üst elədi. Əgər sən işidəndə ki, orada Rəqsanə xanımın adı var, sən bilsən nə deməliydin? Deməliydin ki, mən onu oxumaram, o qurbandı ona. Mən onda o mahnını oxumazdım, onu eşitsəydim. Bu mahnıda bunların hamısı həyatda, dünyada qalan şeylərdir. Elə bil ki, bilmirəm, bilmirəm, xəbərim yoxdur. Eşidəndən hər gecə, hər gecə səhərim yoxdur. Amma hərdən bir düşün, məni xatırla mənsiz. Üzülürsən, dözmərəm. Bugünlərim həqiqəyi belə elif yalan efrə maskalanmaq lazım deyil. Amma qarşı tərəf susdu. Sən bilirsən ki, sən məndən problem eləyə bilməzsən. Bunu sən çox yaxşı bilirsən. Bu söhbətin üstündən günlər keçdi, aylar ötdü. Məsələni araşdırmaq üçün mahnının söz yazarı Cəzahiri tapdıq. Mən Cəzahir Space Star'da. Afşin bəyin vasitəsilə gəlib studiya. Bir çox hit mahnılara söz yazan Cəzahir deyir ki, Rəqsanə xanım telefonlarımızı açmadı. Rəqsanədən fərqli olaraq Damla mahnıya pul verib. Cəzahir bu məsələdə Rəqsanə İsmailovaya yox, Damlaya haqq qazandırdı. Çox nə açıb, nə bağlamaq istəmirəm bu məsələni. Amma bir dənə onu deyə bilərəm ki, yəni əgər o sual qalıbsa, mahnı kimindi? Haqq sahibi Damla xanımdır. Haqq sahibi Damla xanımdır. O yürəyim, o bizi tərk etməyə hazır. O ödüyüb pulunu. Mən orada 300 manat beh qoymuşam. Yəni biz ona satmışıq, söz demişik. Qapıdan çıxanda mənim prodüserim Nigar ona 2000 manat qapının ağzında pul verir. Evə gəlirəm, Nigar mənə yazır ki, ay, ola da mənim müdürdür, ay müdür. Bəs o pulu götürmədi, o 35 min manat səndən pul istəyir. Bundan sonra başqa bir söhbət ola bilməz, mən düşünürəm ki. Amma yaranan vəziyyət Rəqsanə ilə söz yazarını, münasibətlərini pozmadı. Ümumiyyətlə o söhbət olanda da, ondan əvvəl də, indi də nə mənim, nə Afşin bəyin, Rəqsanə xanımdan heç bir problemimiz yoxdur. Ümid edir ki, onda bizdən problemi yoxdur. Yəni onun sənətçi kimi də, bir xanım kimi də xətrini çox istəyirik. Və bunu deyim ki, çox nə açıb, nə bağlamaq istəmirəm bu məsələni. Amma bir dənə onu deyə bilərəm ki, yəni əgər o sual qalıbsa, mahnı kimindi? Haqq sahibi Damla xanımdır. Gündü ki getmeye hazırlaşır. Eller, gözler, hisler çok değişir. Başkadır. Bəs görəsən Cəzahir, Rəqsanə ilə Damlanı barışdırmağı necə düşünürmü? Bəzi insanlar var ki, onların arasında girmək olmaz. Çünki onlar, mənim işim yazmaqdır, onların işi oxumaqdır. Məncə onlar öz dillərini daha yaxşı bilirlər. Amma problem sırf Cəzahirin yazdığı sözlərə görə olur. Olan arasındakı mübahisə. Ola bilər indi. Deməzdim, ümumi mahnıya görə olub. Bəlkə anlaşmazlıq olub arada. Nə telefonda deyirsən ki, mənim Azərbaycanda heç bir müğənni ilə salam əleyküm yoxdur. Bir dənə sizlə mənim ana-bacı münasibətimiz var. Sən onu da içirdin. Ya qalma qala, ya başqa bir şeyə məncə ehtiyac yoxdur. Olub bir anlaşmazlıq olub. Hal-hazırda da bir problem yoxdur. Cəzahir bir çox uğurlu mahnılarının söz müəllifidir. Amma zaman-zaman onun da yazdığı sözləri bəzi həmkarları təkrarlamağa başlayıb. Məsələn, bir mövzuda yazmışam, məsələn, ürəyim o bizi tərk etməyə hazırlaşır. Sabah eyni mövzuda başqa bir musiqidə bir neçə sözünü dəyişirlər, eləyirlər, eyni mövzunu qoyub yeni bir mahnı çıxarırlar və sən deyəndə ki, biri də bunlara deyəndə ki, məsələn, bu eynidir də, deyir, nə olsun, ürəyim sözüdür də, yəni o yaratmayıb ki, bu sözü. Amma biri var eyni söz, biri var eyni fikir və
bəzi haqlar ancaq sənəd üzərində yazılmır. Keçək Cəzairin son uğurlu çalışmasına, o bu dəfə görün kimlə iş birliyinə imza attı. Vüqarla danışdıq, Vüqar gəldi, mən Vüqar əvvəl jurnalist kimi tanıyırdım. Vüqar gəldi oxuyanda mən hiss elədim ki, Vüqarın həm musiqi təhsili var. Sonra bildim ki, Vüqar İncəsənət Universitetini bitirib, Mələk xanım Eyyubovanın tələbəsi olub. Ürəkdə sevgidən qalan döyüntülər var, baxışlarımda gizlənən üzüntülər var. Ümidlərimdə gəlməyinlə bağlı sözlər, xəyallarında getdiyin görüntülər var. Və çox gözəl şəkildə də təqdim elədi. İnşallah bu yaxınlarda işıqcı görəcək işimiz. Vüqara da buradan uğurlar arzulayıram. Amma başımıza bəladır, qarbısım.